Salam, Xəbərimi YouTube kanalının daimi izləyiciləri. Hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Şəxsi həyatı ilə tez-tez müzakirə olunan bloqçu Aysel Şükür bu dəfə hicablı videosu ilə sosial şəbəkə mövzusu olub. Yenilik az xəbər verir ki, onun yeni imici birmənalı qarşılanmayıb. Onun ünvanına xoş sözlər deyənlərlə yanaşı tənqid edənlər də az deyil. Hicabı biabır etmə. Hər şeyi oyuncaq ediblər. Hicabla belə pozalar vermək nə vacibdir?